Hey boys, where the fuck are we? Ukrayna silahlı qüvvələrinin tərkibində işğalçılara qarşı vuruşan xarici legionun Amerikalı döyüşçüləri Xarkov vilayətində əks-hücum əməliyyatlarında iştirak edib. Döyüşçülərin İzyum şəhərində çəkdiyi görüntülər Telegram kanallarında yayılıb. Hey boys, where the fuck are we? İzyum, baby! That's a lot of fighting to fucking get here. Wanna see what some Soviet shit looks like? I'll flip this up. Look at that. Looks good. Welcome to Izyum.